Salamlar. Mənim adım Nəcmin Kamilsoydur. Mən Çexiyada Charles Universitetinin Sosial Elmlər Fakültəsinin doktorantıyam. Biz bu gün Agil Abdullayev və Fərhad Fərzəlinin Gazeli Art House-da uşaqlığı yenidən yazarkən sərgisinin icmalını və ya onunla bağlı təəssüratlarımızı müzakirə edəcəyik. Mən də özümü təqdim edeyim. Cahangir Səlimxanov, sənətşünas, mədəni siyasət üzrə ekspert, art manager, cultural producer, mədəniyyət və incəsənətə aid nə peşə varsa, hamısını mənə aid eləyə bilərsiniz. Çünki mən artıq gənc deyiləm, ona görə hərdən bir nəyisə, hansısa ampluada özümü sınamışam. Sözü sizə vermək istəyirəm. Bizim üçün doğrudan da maraqlıdır ki, sənət içindən, sənət dairəsindən olmayan birisi, amma bir ziyalı, bir gənc bu sərgini necə qavrayır? Minnətdaram. Mən də qeyd edeyim ki, mən daha öncə heç vaxt sənətin tədqiqi ilə və ya təhlili ilə məşğul olmamışam, amma bir iştirakçı kimi, yəni sərginin bir vizitoru kimi mənim üçün çox maraqlı idi, maraqlı təəssüratlarla ayrıldım. Ən başlıcası ona görə ki, mənə elə gəlir ki, bu sərgi Azərbaycanın müasir sənət səhnəsinə çox unikal bir töhfə verib. Həmin sərgidə iştirak edənlərin məncə hamısı sərginin əsas missiyasını görüb qavraya bilib. Hansı ki, missiya orada uşaqlığın həm fiziki detallar vasitəsilə, həm də təxəyyül vasitəsilə təsviri idi. Bu baxımdan mənim üçün çox maraqlı idi və ümid edirəm ki, müzakirə əsnasında daha geniş təəssüratlarımızı bölüşə biləcəyik. İş orasındadır ki, mənim üçün bu sərginin belə, əlbəttə onların hər biri xeyli, yəni dolğun informasiya daşıyırdı və ayrı-ayrılıqda da keçirilə bilərdi. Amma nə yaxşı ki, bunu necə təsadüfən fikirləşiblər görünür. Bəlkə də bir müzakirə əsnasında bu fikrə gəliblər ki, bunu iki rəssamın sərgisi kimi qoysunlar. Çünki bunlar doğrudan da çox gözəl bir-birini tamamlayır. Nə yaxşı ki, belə insanlar var ki, onu arxivləşdirir, öz xatirələrini qoruyur və o əşyalarda istər-istəməz elə bil ki, onun ya o bizim xatirələrin və yaşadığımız dövrün izi qalır. Məsələn, bu Fərhadın yanaşması idi. Bunu ilə belə tamamilə reallığa heç bir uyğunluğu olmayan, düzdür, pop art yanaşması var burada. Yəni biz orada məişət əşyalarını görürük, meyvələri görürük, çox belə həddindən artıq şux rəngdə qarpız, yəni nə bilim başqa meyvələr, quşlar, səma, doğrudan da nə bilim turist açıqçalarındakı rəngdədir, yəni ki, həddindən artıq göydür və s. Bunu ilə belə bu iki yanaşma bir-birini çox gözəl tamamlayır və mənim üçün, yəni o dövrdə mən artıq yetkin yaşındaydım, əməlli başlı deməli, həyatı tamam reallıq prizmasından qarşılayırdım, qəbul edirdim. Ona görə də mənim üçün maraqlı idi ki, həmin dövrü uşaqlıq çağında yaşayanlar onu necə görürlər və indi necə təsvir edirlər. Mənə elə gəlir ki, ən maraqlı, cəzb edici tərəflərindən biri də sərginin rəngləri idi. Hansı rənglər ifadə olunurdu və hansı rənglər ifadə olunmurdu orada. Hansı rənglər fiziki əşyalarda görmək olurdu, hansı rənglər isə sadəcə təsəvvürün məhsulu idi. Onlar çox maraqlı idi. Çünki Agil məsələn qeyd edir ki, o uşaqlıqda çox kiçik bir evdə qalıblar. Divarlarda məsələn poster asmaq istəyib, amma bunun üçün öz güşəsi olmayıb, öz fantaziyasının, təxəyyülünün məhsullarını ifadə eləyəcək rəngləri müəyyən bir posterdə ifadə edib o divardan asa bilməyib. Halbuki məsələn o həmin rəngləri də orada göstərir ki, hansı rənglərdə öz təxəyyülünün məhsulunu göstərir ki, hansı rənglərdir. Bu rənglər heç də cəmiyyətin normalarının, standartlarının formalaşdırdığı, hansı ki, binar əsasla oğlanlara ayrılan rənglər və ya qız uşaqlarına ayrılan rənglər var ki, hansı ki, bu queer kimliyə, LGBT kimliyinə yer vermir. Amma biz Agilin təxəyyülündəki rənglərdə xeyli müxtəliflik görürük. Məsələn, orada pink rəng görürük və yaxud hansısa konkret bir fiziki əşyanın və ya meyvənin, məsələn, portağal, narıncı meyvəni o müxtəlif rənglərlə ahəngini
qurub orada təsvir eləyir. Onun bu rəngləri ifadəsi sadəcə təxəyyülündə deyək ki, özünü biruzə verir, amma sizinlə tamamilə razıyam ki, biz ikinci mərtəbəyə qalxanda orada artıq konkret fiziki əşyalar var. Hansı ki, fiziki əşyalar olduqca rəngli deyil, amma onlar çox modern, həmin dövrə münasibətdə olduqca moderndir. Məsələn, orada disklər var, telefonlar var, kameralar, yəni bu televiziya müxtəlif formatda televiziya ekranları var və s. Bunlar hamısı və populyar kültürə sizi çıxardacaq. Məsələn, kasetlər var, kitablar var, stikerlər var məsələn. Oyuncaqlar var. Bir çox oyuncaq var. Hansı ki, cizgi filmlərin xarakterləridir. İnsanların artıq modernliyə çıxışlarını şərtləndirən orada detallar var və bu modernliyə çıxış məsələn orada Rusiyaya aid detallar da var. Türkiyədən və ya nə bilim hətta bəlkə İrandan da, Çindən. Orada o bilirsiniz o örtüyü var məsələn. Örtüyü var. Çarpayı örtüyü Çin malı o vaxt hamı can atırdı ki, evində məsələn elə bir əşya olsun. Yəni onu o dövrdə yaşayanlar əlbəttə ki, onu bilirlər. Zamanın bir cizgisi kimi görürəm ki, indiki bizim gənc, yəni nisbətən gənc, əlbəttə ki, onlar artıq özlərini doğruldular, çox da gənc deyillər, amma hələ ki gənclik dövrünün sonuna yaxınlaşırlar. Bu rəssamlar artıq internet dövrünün, səyahətlər dövrünün, açıq sərhədlər dövrünün, əlbəttə ki, tam açıq da olmasa, amma ki, biz bilirik ki, məsələn, Fərhad Avstriyada gedib yaşayıb bir qədər, Aqil gedib İngiltərədə yaşayıb. Əlbəttə ki, bu şeylər həm də ki, heç yaşamasalar da, internet dövrünün uşaqları yetirmələri əlbəttə ki, gözü açıq olur. Aqilin işlərində burada sadəcə bu qeyri-binar, non-binar yanaşma deyil, ümumiyyətlə pop culture, yəni ki, bu rənglərdən çox istifadə olunur. Məsələn, bax, məşhur Romero Britto çox xatırlatdı mənə. Sonra məsələn, James Ritchie. Yəni ki, bunlar var, bunlar dövr eləyir və bunlar, nə deyim, Keith Haring deyim, məsələn. Və yaxud hətta David Hockney'nin son dövrdə yanaşması ki, həddinə artıq belə sadəlövh, naif yanaşma, elə bil ki, doğrudan da uşaq baxışı. Biz bunları görürük. Mən Aqilin işlərinə baxanda referensləri ingiliscə desək, mən oxuyurdum. Və yaxud Fərhadın işlərində, yəni onun o installyasiyasının qurulmasında əlbəttə ki, qocaman rəssam, yəni çoxları ondan ilhamlanıb, çoxları ondan sonra Louis Bourgeois'nın məsələn installyasiyaları, o belə depressiv, məsələn uşaqlığını xatırladan, məsələn hansı interyerləri o qurur, toz basmış, ya nə bilim sınıq pəncərələrin içindən baxırsan harasa və s. Mən əlbəttə ki, bəlkə də Fərhad onu özü düşünmür, amma bu istər-istəməz sirayət edir və bu da yaxşıdır ki, bunlar deməli beynəlxalq kontekstdə özləri oxumaq olur onların işlərini, yəni tamamilə başqa planetdən deyil. Amma eyni zamanda mən hesab eləyirəm ki, bu sərginin uğuru, mən də hesab eləyirəm ki, o doğrudan çox uğurludur. Çünki gələnlərin sayı da çoxdur, əks sədası da çox müsbətdir. Məhz odur ki, çünki bu iki rəssam doğrudan da insanlar üçün, cəmiyyət üçün vacib olan bir problemə toxunur. Daha doğrusu problemə yox, emosiyaya. Doğrudan da biz çox buna bir çox etiraflarda, bir çox insanların tərcümə hallarında, öz haqlarında yazanda ki, uşaqlıq təəssüratları, uşaqlıqda keçirdiyin hisslər sənin bütün ömür boyu səni sonra müşayiət eləyir, istər-istəməz. Ona görə bu doğrudan çox ciddi və həssas məsələdir. Mənə elə gəlir ki, ona görə də tamaşaçılar buna belə böyük maraq göstərir. Mən sizlə razıyam. Həm də o var ki, təbii ki, insanın, ailənin sosial statusu uşaqların öz uşaqlıq dövrünü necə keçirdiyinə kifayət qədər təsir edir. Məsələn, biz aşağı mərtəbədə Aqilin əsərlərində, işlərində biz uşaqlığın modernliyi ilə əlaqəsini biz əsas təxəyyüldə görürük, fantaziyalarda görürük. Amma məsələn, ikinci mərtəbədə bu modernliyi ilə əlaqə konkret detallarda özünü biruzə verir. Amma orada məsələn disklər var, orada
kitablar var. Orada məsələn müəyyən əşyalar var ki, o uşaqlıq dövründə həmin müəllifin deyək ki, kimliyinin formalaşmasında, dünyaya baxışının formalaşmasında vacib bir rol oynayıb. Amma indi həmin məsələn disklər və ya hətta flash kart öz əhəmiyyətini kifayət qədər itirib, onlayn məkana bir çıxış var. Və bu onlayn məkana çıxış yenə məsələn qayıtsaq çox maraqlı kombinasiya yaratdığına görə, bir-birlərini tamamladığına görə onların arasında gedib qayıtmaq olur. Bu bizə zəmin yaradır. Aqilin işinə qayıtsaq, o məsələn sosial mediadakı profil şəkillərini təsəvvür edir və bu həm də bizim bir fiziki kimliyimizdən fərqli, mövcudluğumuzdan fərqli olaraq bir sosial konstruksiyamızı da, onlayn məkandakı konstruksiyamızı da özündə təsəvvür edir. Məsələn, müxtəlif sosial platforma, networklərdə, şəbəkələrdə biz fərqli sosial konstruksiyalar yaradırıq. Bəli, Aqilin yaradıcılığında bu ümumiyyətlə bu mövzu onu çox maraqlandırır. Dəfələrlə mən yeri gəlmişkən onu deyim ki, mən bu sərgiyə gələndə təxminən təsəvvür eləyirsən də ki, bu rəssamın işləri nə cür ola bilər. Mənim üçün çox belə sürpriz oldu, müsbət mənada ki, o hər dəfə yeni bir leksika tapır, yeni bir mediumda özünü ifadə eləyir. Amma bu mövzu, yəni ki, sən olduğun daxilindəki və sən özünü göstərdiyin, onun arasındakı o fərq, bəzən bu dissonans da deyil, sadəcə fərqli idi. Bu dəfə məsələn bu çox şən bir oyun idi, karnaval, deyirəm, Braziliya karnavalı idi. Ona görə Romero Brittan'ı yadıma saldım. Bu elə bil ki, bir karnaval, çox şən bir oyundur. Bəzən bu çox ağrılı etiraf olur onun yaradıcılığında. Fərhada qalanda, Fərhad da çox vaxt yumor, ironiya, istehza altında gizlədir öz daxili hisslərini. Mən onun da yaradıcılığını çoxdan, o hələ nə bilim, hələ məktəbli olan yaşlarından mən onu izləyirəm. Çox yaxın bizim dostluğumuz var. Baxmayaraq ki, yaş fərqi çox böyükdür. Amma ki, mən doğrudan da deyə bilərəm ki, biz Fərhadla uzun illərdir dostuq. Və mən müşahidə eləyirəm ki, onun çox həssas qəlbi var. Çox belə, amma onu həmişə gizlədir və belə hamı deyir, əşi, bunu necə fikirləşmirsən? Məsələn, bizim heç fikir vermədiyimiz məişət elementləri, məsələn, deyək ki, meyxana və başqa da o bayağı musiqi deyilən, məsələn, bunu ilə ciddi məşğul olur, onu kolleksiyalar, yəni onda həddindən artıq çox həmin o hələ teyplər, kasetlər var, sonradakı videoları, nə bilim, hər bir mediumlarda bunları izləyir, toplayır və sonra çox belə qeyri-adi tərzdə, məsələn, bizim pop ulduzlarına aid onun kollajları var, digital kollajları. Məsələn, həmişə hamı bunu onun belə iti yumorla yozdurur. Amma bu əlbəttə ki, bunun deyək ki, bir maska arxasında öz daxili düşüncələrini və həssas qəlbini göstərir mənim üçün. Mən maraqlıdır, məsələn, installyasiyalarından o xüsusilə də uşaqlığa xas olan əşyalardan əlavə, həm də orada böyük oyuncaq heyvanlar var çoxlu. Həqiqətən də şeydir, bəbir və pələng bunun ümumiyyətlə siz indi bilmirsiniz. Yəni amma biz işin içindəyik. Neçə illərdir bu pələng mövzusunu. Hətta mən bilirəm ki, bütün tanışlar harda görsələr ki, nə bilim, bir pələng şəkli kimsə, nə bilim, ya geyimdə, ya nə bilim bir əşyanın üstündə, ya nə bilim tatuirovka. Harda kim pələng gördü, indi bu saat onu Fərhada göstərir. Ona görə bu təsadüf edir. Bu onun deyək ki, ana xəttidir. Amma burada bu bilirsiniz, bu sanki belə pop mədəniyyətin arxeoloqu kimi çıxış eləyir. Etnoqraf kimi. Çünki bunu araşdırmaya çalışır ki, bu niyə belə baş verir? Niyə görə qadınlar pələng paltarları xoşlayırlar? Bəlkə onların sublimasiyasıdır. Yəni ki, onlar həyatda belə aqressiv və yəni güclü ola bilmədiklərinə görə pələng paltarı geyinirlər. Yəni sevirlər çoxsu və bu dəbdə çıxmır. Yəni dəbdən çıxmır. Bilirsiniz ki, hələ illər boyu bu şey var. Özdə yalnız deyimsə ki, yalnız məsələn belə aşağı pop mədəniyyətdə yox. Yəni bunu çox adlı sanlı modelyerlər də indiyəcən. Nəyə görə? Məsələn, Fərhad bunu çalışır, araşdırsın.
və bunu araşdırır. Məsələn, elmi iş yazmır. Siz ola bilirsiniz ki, bir tədqiqat yazardınız, biz məqalə yazarız. O götürür onu bir belə məsləkə kimi bir zarafatla bir sərgi layihəsi eləyir. Bir neçə onun sərgisi var bu mövzuda. Maraqlıdır. Və məsələn, həm də mən oyuncağa baxanda, heyvan oyuncağına baxanda, yəqin ki, şir, pələng, böyük oyuncaqlar hər evdə olan bir detal idi. Bəli. Mənim də uşaqlığımda yadıma gəlir. Məsələn, oyuncaq olaraq heyvanlara belə həyatımızda var idi, amma heyvanların özü ilə bizim ünsiyyətimiz müsbət deyildi və ya yəni ünsiyyətimiz çox zəif idi. Orada müəllif məsələn pələngləri və ya oyuncaqları başsız təsəvvür edir. Əslində bu həm də bir ifadə edir əslində insanların real heyvanlarla və ya münasibətlərini və ya onların heyvanlardan bəlkə aldıqları travmaları və s. O baxımdan da çox maraqlı idi. Və digər məsələn o yeşiklərdən ibarət olan instalyasiya da olduqca maraqlı idi. Çünki bizim forma olaraq gördüyümüz, amma həm də bizim üçün çoxlu suallar yaradan bir görüntüdür o. Məsələn, niyə o qədər yeşik var və o qədər yeşik nə daşıyır və s. Hətta yeşik yox, o çantalar. Bir neçə rəssamın yaradıcılığında bunlar hansısa bir rəmzə çevrilir, simvola çevrilir. Amma Fərhadın əlbəttə ki, o özündən, yəni başqalarından asılı olmayaraq özü bu mövzuya gəlib ki, bu daşınma, bu köç. Bizdə deyirlər, bir var ki, köçkün, bir də var məcburi köçkün. Bu məcburən insan bəzən bir yerdən başqasına daşınmalı olur. O xatirələr də görünür, öz əksini tapıb həmin bu rəmzlə. Maraqlıdır. Mənə də gəlir ki, yenidən təkrarlamağa ehtiyac var ki, yəqin ki, orada gedən və ya orada iştirak eləyəcək hamı öz uşaqlığı ilə bağlı hər hansı bir xatirəni və ya hər hansı bir məqamı yadına sala biləcək. Düzdür, bu çox gözəl triggerdir hər kəs üçün. Hamı üçün maraqlıdır və sərgidə avqustun 31-nə qədər davam edəcək və məsləhət görərdik ki, izləyicilər mən də qoşuluram. Gedib baxsın. Minnətdaram mən sizə. Mən də sizə xoş oldu sizinlə söhbət olduğumuza görə. Sağ olun. Sağ olun.